Aha. Bu sualı bana atmışlar. Terezilere ait sual. Bildiğimiz ki bundan qabaq videoda terezilere ait ders var idi. Maraqlı sual. Bax, terezinin bu gözü bu gözünə bərabərdir. Çünki bu göz iki yerə bölünüb. Bu gözdə iki yerə bölünüb. Deməli, belə çıxır ki, həmin göz bu gözə bərabər olacaq. Onda belə çıxır ki, həmin bax, bu göz iki dənə ağ dairə, iki dənə qara dairə. O burada var. O burada var. Onda onun yerinə üç dənə kvadrat yazırıq. Üç dənə ağ kvadrat yazdıq. Onda deməli, bura bərabər olmalıdır da, tarazlıqdadır. Bir dənə kvadratı sildik hər tərəfdən. Və bizə deyilib ki, bu 6 bucaqlı 8-dir. 8-i yazdım yerinə. Mənim əlimdə qaldı deməli 2 dənə ağ kvadrat, yəni burada belə bir şey qalıb. 2 dənə ağ kvadrat qalıb, bərabərdir, orada da 8 qalıb. Onda belə çıxır ki, ağ kvadratın biri 4-dür. Ağ kvadratın biri 4-dür. Və biz də nəyə bilirik? Bura 8 və ağ kvadratı 4 tapmışıq. 8-dən 4, 12. Deməli, bura 12-dir. Onda avtomatik burada 12-dir. 12, 12, 24. Deməli, bunun üstü 24-dür. Deməli, burada 24-dür. Bura 48-dir ümumi. Onda belə çıxır ki, burada 48-dir. Belə çıxır ki, bura 24. Bura 24. Bu 12-dir. Ağ kvadratı 4 tapmışıq. Ödüyür. Bu da 12-dir. Ha. Digər tərəfdən bu 12-dir. Bu da 12-dir. A kvadrat 4-dür. Bu 6, 6 bölündü. Deməli, bu 3-dür, bu 3-dür. Və bura 6 olduğu üçün 4-ü çıxandan sonra bu kvadratı bunların payına 1 qaldı. Məndən də istəyir qara dairə və qara kvadrat. Onda 3 tapmışam. 3-dən 1, 4. Yəni, B variantı.